Mr. Wood 2021-ci ildə yaradılıb və qısa müddətdə premium parket istehsalı sahəsində lider brendə çevrilib. Zavodumuz Abşeron rayonu Pirəkəşkül qəsəbəsində yerləşir və 3 hektar ərazini əhatə edir. Burada 35 illik təcrübəyə malik mühəndislərimiz ən keyfiyyətli parket məhsullarını istehsal edirlər. Mr. Wood Azərbaycanın milli dəyərlərindən və zəngin təbiətindən ilhamlanaraq müştərilərinə ekoloji cəhətdən təmiz, dayanıqlı və estetik cəhətdən mükəmməl parket həlləri təqdim edir. Brendimizin məqsədi Azərbaycan bazarında premium keyfiyyətli döşəmə örtükləri üzrə etibarlı və innovativ həllər təklif etmək, həmçinin həm fərdi, həm də kommersiya obyektləri üçün ideal seçim olmaqdır. Eyni zamanda xarici bazarda Azərbaycan məhsulunun keyfiyyətini dünyaya tanıtmaqdır. Məhsullarımızın istehsalında palıd, qoz, ağcaqayın və göyrüş kimi keyfiyyətli ağac növlərindən istifadə olunur. Müştərilərimizin istəklərinə uyğun olaraq Avropa, Amerika, Afrika və digər ölkə mənşəli ağaclardan da istehsal mümkündür. Meşə ağaclarımız əsasən Rusiya və Avropadan gətirilir. Xam meşə ağacı materiallarımız isə Rusiya və Xorvatiya istehsalıdır. Məhsullarımızın alt qatları rütubətə və temperatura tam davamlıdır. Bütün istehsal proseslərində Avropa istehsalı olan yapışdırıcılardan, rənglərdən və laklardan istifadə olunur. Bu da məhsullarımızın həm Avropa standartlarına uyğunluğunu qoruyur, həm də ekoloji cəhətdən təmiz və uzunömürlü olmasını təmin edir. Mr. Wood parketləri fransız yolkası, ingilis yolkası, düz və modul formalarında təqdim olunur. Standart qalınlıq 15 mm, uzunluq 50-250 sm, eni isə 9-50 sm arasında dəyişir. Müştərilərimizin istəklərinə uyğun fərdi ölçülərdə də istehsal mümkündür. Parketlərimiz cızılmalara və isti döşəməyə davamlıdır. Bu da onları həm fərdi yaşayış evləri, həm də kommersiya obyektləri, otellər, restoranlar, ofislər və digər biznes məkanları üçün ideal seçim edir. Mr. Wood olaraq müştərilərimizin məmnuniyyətini hər zaman prioritet hesab edirik. Davamlı və estetik cəhətdən mükəmməl bir parket axtaran hər kəs üçün Mr. Wood ən doğru seçimdir. Biz azadıq, biz müstəqilik, biz sərbəstik. Biz heç kəsdən asılı deyilik. Biz özümüz öz taleyimizin sahibiyik. Bilirsiniz, bunun üçün, yalnız bunun üçün aylarla əziyyət çəkmək olar. İllərlə əziyyət çəkmək olar. İllərlə ac qalmaq olar. Məhz bunun üçün.